Dağlıq Qarabağ ətrafında bir atəşkəsin imzalanmasını biz müşahidə etdik, gördük. Humanitar atəşkəsiydi bu. Ümumiyyətlə bu atəşkəslərə ehtiyac varmı və bu müharibə hara qədər davam etməlidir? Mən düşünürəm ki, bu atəşkəsin, Azərbaycanın bu atəşkəsə ehtiyacı yox idi. Qətiyyən ehtiyacı yox idi. Çünki biz tam sürətlə və çox üstün bir şəraitdə, hərbi cəhətdən, üstün bir şəraitdə Ermənistanı yəni əməlli başlı əzmişdi, küncə sıxışdırmışdı və belə bir məqamda düşmənə aman vermək düzgün deyildi. Yəni düşməni yaralı buraxmaq, yaralı düşmən ən təhlükəli düşməndir də. Onun əgər biz quyruğunu tapdalamışdıqsa, gərək başını da əzəydik bir dəfəlik ki, yəni bu problemi bir dəfəlik həll eləyəydik. Atəşkəs bir mənalı sürətdə Ermənistanın xeyrinə oldu. Mən açığını desəm ki, öz subyektiv fikrimdir. Burada Azərbaycanın hər hansı bir üstünlüyü, hər hansı bir nəsə əldə edəcəyinə ümid eləmirəm. Çünki yenə də qayıtdıq əvvəlki vəziyyətə, Minsk qrupuna, yenə də əvvəlki formata, hansı ki 28 ildir, demək olar ki, bu 3 imperialist dövlətin bu manipulyasiya edən bu fırıldaqçılar, mən onları belə də adlandırardım. Yəni 28 ildə bunlar bir problemi həll eləyə bilməyibsə, çoxdan istifa verib getməli idilər, format mı dəyişməli idi, hansısa formada başqa bir dövlətlər bura daxil olmalı idi. Lakin bunların heç biri baş vermədi, yenə də əvvəlki vəziyyətə qayıtdıq. Sanki heç nə olmamış kimi əvvəlki vəziyyətə qayıtdıq. Düzdür, indi orada Azərbaycanın hərbi üstünlüyü əlbəttə nəzərə alınacaq. Biz Ermənistanla da əvvəlki kimi Ermənistan bəlkə bizlə danışa bilməyəcək. Ən azından qorxacaq o psixoloji cəhətdən. Ermənistanın silah arsenalına bir xeyli zərbə vurmuşuq. Hərçənd özümüzün də yəqin ki zərbə almışıq. Amma ermənilərin həm canlı qüvvəsinə, həm texnikasına bir xeyli dərəcədə biz zərər yetirdik. Onları sıradan çıxartdıq. Bunlar yaxşı haldır, danılmazdır. Lakin Minsk qrupunun yenidən, yəni bu meydana çıxması və Rusiyanın burada yenə də o xilaskar mələk obrazında çıxış eləməyi, Rusiyanın burada yəni güya ki sülhpərvər bir rolda çıxış eləməyi bu atəşkəsin Rusiyaya və Ermənistana lazım olduğunu göstərdi. Açığın deyək ki, yəni Azərbaycanın buna ehtiyacı yox idi. Azərbaycanın ehtiyacı olan tək bir şey başlanmış bu uğurlu əməliyyat planını axıra qədər yerinə yetirib erməniləri oradan tamamilə yəni hərbi qüvvəsini məhv eləməyə yaxud da qaçmağa məcbur eləmək, eləcə də erməni əhaliyə ya təslim olmaq, Azərbaycanın şərtlərini qəbul eləmək, yox qəbul eləmirlərsə dəhliz açıb, humanitar bir dəhliz açıb Ermənistana getməyə şərait yaratmaq lazım idi. Hərçənd ki onlar bizim əhaliyə o dəhlizi verməyiblər. Xocalı hadisəsini xatırlamaq yetərlidir. Baxmayaraq ki Fransa məsələn, bu məsələdə çox canfəşanlıq elədi, Azərbaycan müqavimət göstərdi müəyyən qədər Fransaya. Amma ki, Rusiyanın bu sahəyə yenidən əl qoyması çox təhlükəli bir haldır. Mən təəssüf edirəm ki, burada Türkiyə yoxdur masada. Baxmayaraq ki, bütün beynəlxalq təşkilatlar, Türkiyəni istəməyən qüvvələr başladılar bu məsələdə Türkiyəni ittiham eləməyə ki, Azərbaycanın hərbi üstünlüyünün səbəbkarı Türkiyədir. Rusiya bu müharibənin davam etməsinə mane olur mu? Əlbəttə mane olur. Ən böyük mane olan qüvvə elə Minsk qrupunun həm sədrləridir. Siz təsəvvür edin ki, o el dilində desək bir atalar söz var, quzunu qurda tapşırmaq. Və əsl həmin mənzərədir ki, Minsk qrupunun həm sədrləri kimdir? O ölkələrdir ki, hansı ki bunlar açıq aşkar erməni pərəstlər. Biri Fransadır ki, dünyada ermənilərin ən güclü lobisinin, diaspora fəaliyyətinin ən güclü olduğu ölkələrdən biri və açıq aşkar erməni pərəst və Türkiyəyə qarşı nifrət eləyən, anti-türk deməli, soyqırımı və digər qanunlar qəbul eləyən Fransadır. Elə biz Macronun o canfəşanlığından da bunu gördük ki, Fransa nə qədər ermənilərin tərəfində saxlayır. Heç Azərbaycanda əhali qırılanda onlar belə əl-ayağa düşməmişdilər. Ermənilər sanki göydən qızıl zəmbillə düşüblər. Ermənin başından bir türk əskik ola bilməz. O dəqiqə bütün dünya qalxır ayağa. Yəni Fransanın erməni pərəstliyini sübut eləməyə bunun hansısa bir formada ehtiyac yoxdur. Biz bunu hamımız bilirik. Rusiya isə aydındır ki, Rusiyanın Ermənistanla əlaqələrini hər kəs Azərbaycanda yaxşı bilir. Bunu geniş izah eləməyə ehtiyac yoxdur. Və Rusiya Ermənistanın hərbi siyasi müttəfiqidir faktiki. Ermənistanın hərbi müttəfiqi necə Minsk qrupunda vasitəçi ola bilər? Vasitəçiliyin ilk prinsipi, birinci əsas şərti neytrallıqdır, tərəfsizlikdir. Amma Rusiya tərəf ola-ola, Fransa tərəf ola-ola münaqişədə belə deyək ki, aktiv erməni pərəst mövqe tuturlar. Yəni bu deməkdir ki, münaqişənin həlli bir xeyli yenə də uzana bilər. Yenə də atəşkəs adı altında Ermənistan güclənməyə davam edə bilər. Bu sadəcə Putinə həm də ona görə lazım idi ki, Azərbaycana müəyyən fürsət verdi ki, Azərbaycan Paşinyanı əssin, ona yerini göstərsin, Ermənistanda Paşinyanın nüfuzu xeyli zəifləsin. Və o məcbur olub ya Rusiya ilə hesablaşsın, ya da hakimiyyəti Rusiya pərəst qüvvələrə təhvil verib yetsin. Azərbaycanın bu müharibə dövründə beynəlxalq güclərə qarşı göstərdiyi təzyiq və yaxud təpki yerində idi mi?
yerində idi, ta ki Moskva görüşünə qədər, yəni Moskvaya qədər, bəli, kifayət qədər yerində idi, həddindən artıq, yəni ki, qürur verici bir anlar yaşadı Azərbaycan xalqı ki, bizim prezidentimiz Fransa prezidentinə öz yerini göstərdi. Bütün beynəlxalq səylərə baxmayaraq, təzyiqlərə, zənglərə baxmayaraq Azərbaycan öz mövqeyindən geri çəkilmirdi. Ta ki Moskva görüşünə, amma 11 saatlıq o Moskvada görüşdə artıq Azərbaycan mövqeyindən geri çəkildi. Faktiki Rusiyanın planı dövrəyə keçdi, Lavrovun. Ona görə də bu artıq biz geri çəkilmiş sayılırıq. Yəni ki, bu fiyasko sayıla bilər müəyyən qədər Azərbaycan diplomatiyası üçün. Çünki o hərbi əməliyyatlar meydanında qazandığımız uğuru biz diplomatiya sahəsinə, təəssüf ki, müstədisinə daşıya bilmədik. Və bizim masada daha əlimiz daha güclü olmalıydı, mövqeyimiz daha güclü olmalıydı. Azərbaycan hansı hallarda sülh danışıqlarına getməlidir? Azərbaycan yalnız və yalnız bir halda sülh danışıqlarına getməlidir. O da Ermənistan işğalçı qoşunları Dağlıq Qarabağ ərazisini və ümumiyyətlə Azərbaycan işğal olunmuş ətraf rayonları da dərhal tərk eləməlidir. Azərbaycan öz ərazisi, qanı ərazisi üzərində, Dağlıq Qarabağ və işğal olunmuş ərazilər üzərində özünün qeyd şərtsiz suverenliyini bərpa eləməlidir və buna da heç bir kəs mane olmamalıdır. Heç bir dövlət, heç bir beynəlxalq təşkilat buna mane ola bilməz. Buna mane olan istənilən qüvvə Azərbaycanın düşmənidir, Azərbaycan xalqının düşmənidir və Azərbaycanın ərazi bütövlüyünə qarşı qəsdə iştirak edən qüvvədir. Buna görə də yəni yalnız və yalnız Dağlıq Qarabağ əhalisinin Azərbaycanın suverenliyini qəbul etməsi, Azərbaycanı tabi olmalıdırlar, Azərbaycan vətəndaşlıqlarını qəbul etməlidir. Bundan sonra artıq məsələ bitmiş sayıla bilər. Nəsir xan, baxmayaraq ki, humanitar atəşkəs imzalanıb, lakin cəbhədə vəziyyət yenə gərgindir, düşmən tərəf atəşkəsi pozur. Yəni bu ola bilərmi ki, əslində bu humanitar atəşkəs bir siyasi gediş idi? Əlbəttə bu da ola bilər. Yəni ermənilərə heç vaxtı biz etibar eləyə bilmərik. Çünki onlar heç vaxtı etibarlı bir tərəfdaş yox. Hətta düşmən də sayılmır. Yəni düşmən də olanda gərək mərd düşmən olsun. Amma onların xisləti məlumdur. İndi bu atəşkəsin bir mənfi tərəflərindən biri də odur ki, yaxşı, oktyabrın 10-unda gecə saat 12-dən etibarən atəşkəs qüvvəyə minir. Lakin bunun ümidlərin və əsirlərin dəyişdirilməsi məqsədi ilə, humanitar məqsədlə. Amma bunun bir konkret müddəti olmalıydı. Bu müddət göstərilmir. Yəni, hansı müddət ərzində tərəflər o yaralıları, belə deyək, əsirləri, meyitləri dəyişdirməlidir. Yəni, bunun müddətini göstərilməməsi özü şübhəli gəlir, biraz şübhəli görünür. Çünki orada konkret vaxt göstərilməsi daha məqsədə uyğun olardı. Bu baxımdan bu yenə də görünür ki, daha çox Ermənistanın xeyrinə olan bir addım kimi biz onu qiymətləndirə bilərik. Yəni, başqa cür Azərbaycanın xeyrinə olan orada bir şey görmürük. Əgər Rusiya belə humanist isə, bəs 91-92-cilərdə əsir düşmüş 4000-dən artıq 5000-ə yaxın Azərbaycanın taleyi necə oldu? O əsirlər barədə nə düşünmürlər? Əsir məsələsi indi mi yada düşdü? Yəni, bu tamamilə bir fırıldaq bir məsələ idi. Humanizm adı altında görünür ki, onlar hansısa manipulyasiyalara və spekulyasiyalara yol verirlər. Yəni də Rusiya regionda son söz deyən qüvvə kimi öz statusunu qoruyub saxlamaq istəyir və təəssüf ki, buna da nail oldu. Bu müharibədə Türkiyənin rolu hansı dərəcədədir? Türkiyə bizim ən yaxın müttəfiqimizdir. Bunu deməyə ki, ehtiyac da yoxdur izah eləməyə. Və Azərbaycanla Türkiyənin bu müharibədə həmrəyliyi, birliyi həqiqətən də çox gözəl nəticələr vermişdi, çox böyük ümidlər yaratmışdı. Lakin təəssüf ki, o Moskvadakı görüşdə Türkiyə iştirak eləmədi. Mən arzulayardım ki, orada Türkiyənin də iştirakı olsun. Çünki necə olur ki, qınamağa gələndə o böyük dövlətlər, təşkilatlar, beynəlxalq ictimaiyyət dediyimiz o ermənipərəst qüvvələr Türkiyəni qınayırlar, lakin masada o Türkiyə yoxdur. Gərək Türkiyə də orada olardı. Lakin buna imkan verilmədi. Baxmayaraq ki, Türkiyə bizim üçün həqiqətən də hərbi cəhətdən də, mənəvi baxımdan, mənəvi psixoloji baxımdan, diplomatik cəhətdən Türkiyə bizim üçün çox böyük işlər gördü bu bir neçə gün ərzində. Hətta NATO-nun baş katibi gəldi Türkiyə, Ankara'ya və Türkiyənin xarici işlər nazirlə görüşdü və orada Azərbaycanı qınayacaq bir hansısa fikirlərə biz rast gəlmədik. Bunun özü də bir dəstək idi, yəni neytral qalmanın özü də ən azından Azərbaycana xoş bir münasibət idi, Azərbaycanın hərbi əməliyyatlarına etiraz deyildi ki, bunu NATO sərgilədi və digər beynəlxalq təşkilatlar, bunların əksəriyyəti ilə hamısı demək olar ki, Türkiyənin yardımları sayəsində, Türkiyənin həyata keçirdiyi diplomatiya sayəsində, burada xüsusi qeyd olunmalıdır Türkiyənin prezidenti Erdoğanın, Xarici İşlər Naziri Çavuşoğlu, Hulusi Akar və digər Türkiyənin, yəni ki, vətənpərvər insanları Azərbaycan torpaqlarının işğal altında qalmaq istəmədiyinə dözməyərək, yəni bizim ölkə başçımıza onlar çox yaxından dəstək oldular.
Çox gözəl bir həmrəylik idi. Amma təəssüf ki, Moskva görüşündə biz Türkiyəni görmədik. Türkiyə regionda artıq bir söz sahibi olan dövlətdir. Ən azından Türkiyənin burada həm o qardaşlıq əlaqələrindən başqa, Türkiyənin burada enerji maraqları da var. Türkiyəni görməzdən gəlmək olmaz. Yəni, Türkiyə artıq dünyada super gücə çevrilməkdə olan bir dövlətdir. Bunu hər kəs etiraf edir və qəbul edir. Yaxın şərqdə, yəni orta şərq, şimali Afrikada və olduğu bölgədə, hər bir yerdə Türkiyənin böyük nüfuzu var Aralıq dənizi hövzəsində. Və belə böyük bir dövləti, NATO-nun ikinci ən böyük hərbi gücünə malik olan bir dövləti görməzdən gəlmək olmaz. Mən düşünürəm ki, Azərbaycan Türkiyənin bu dəstəyindən maksimum istifadə eləməlidir, yararlanmalıdır, faydalanmalıdır və Türkiyəni yəni inkar eləmək olmaz. Türkiyənin hansısa formada bu prosesdə iştirakına nail olmaq Azərbaycana çox şey verərdi və bəlkə də Qarabağın qaytarılmasının elə açarı Ankarada da artıq Moskvada deyil.